sakit, işgüzar, bir de değerinə görə yaraşıqlı. Profesional futbolla məşğul olmuşam. Orada yaşlılarımın içində ən hündür olduğum üçün Nigeriyalı bir futbolçu var idi, Kanu. Kanu deyə müradis edildi. Məktəbimiz təzə remont olunur, təmirdən çıxmışdı. Pəncərələr hələ qurumamış kraskinə örtülmüşdü. Deməli, o vaxt təzə spranlı jarjalkalar var idi. Təzə çıxmışdı onlar da. Pəncərənin qırağında o spranlı jarjalkanı yoxlayırdı. Elə oldu ki, baş qarışdı, yoxsunuz olsa, alov götürdü pəncərəni. Onu bilirəm ki, direktorumuz əlində vedrə su daşıyır. 3 dəfə 6-cı sinifdə oxuyanda, o vaxt yadınıza gəlir bəlkə də, bazarlarda kağız kloklar var idi. Yəni, onları satırdım. Özüm düzəldirdim, özüm satırdım. Qoşa pul qazandım. İndiki parkin idi, əvvəl interest idi. Orada fəhlə işləmişəm. Ən yaxşı işlədiyim üçün mən, məsəl üçün, abiret 2 payaq verilirdim. Bir dəfə, iki dəfə yox dediyim bir şeyə yenidən ya müraciət olunur, ya da dirəşilir. Onda artıq özümdən çıxıram. Nə əkərsən, onu da biçərsən. Amerikada təhsil aldığım vaxtı Kingsborough Universitetində Azərbaycandan təzə getmişdim və bizdə də bir üstə bir bazı məktəb vaxtı, dərs vaxtı psixologiya var ki, müəllim nəsə deyəndə gülməli bir replika atırsan. Orada söz nəsilməsin, yazıb bizə nə olsaydı, hamı gülərdi, amma bir replika atdım və hamı mənə çevirilib tərs-tərs baxdı. Aktyordur, məsəl üçün, Al Pacino, Robert De Niro, məsəl üçün, çox istəyəm görüşüm, Jason Statham. Bir deyə bir-ikisi var, məsəl üçün, Britney Spears. Mənə görən o vaxtdan və də bu günə qədər də. Sonra Rihanna var, Beyoncé. Eurovision, Səmradır. Sonra, məsəl üçün, Rozo Zərgəridir. Sonra Aygün Kazımovadır, Röyadır. Yəni, hamısının özünə məxsus və öz bədən quruluşuna görə həqiqətən zövqlü geyinilməli gəlir. Əynindəki könlə olun. Biraz ürəyə çox yumuşaq insana. Həqiqətən, yəni bu da mənim başıma çox bəlalar gətirir. 32-dir artıq yaşım. Bu yaş ələ gəlib keçib ki, inanırsınız bəlkə desəm, inanmazsınız. Yəni, o sevmək, sonra münasibət qurmaq, arxasıcdan qaçmağa, görüşməyə, yəni onu o qədər də vaxtım alınır. Mən elə gəlir ki, insan özünü xoşbəxt etmək üçün ətrafındakı insanlar xoşbəxt olmalıdır. Dəqiqliyinə mənə gəlir. Verdiyi sözlə, əməli ilə, hərəkətləri ilə. Mənə elə gəlir, mən yaxşı adamam. Yaxşı adamam. Ürəyim çox yumuşaqdır, kömək etməyə xoş görürəm heç bir şeyin qarşılığı olmadan. İnsanların yaxşı, pis günlərində yanda olmağa çalışıram. Mənə gəlir ona görə, hə, sevmək olar. Qadın istəsə kişini yıxar, qadın istəsə zirvələrə yüksəlir. O baxımdan qadınla olan hər bir münasibətdə ehtiyatda olmaq daha vacibdir mənə deyək. Öz kişisini ətrafda, sağda, solda, harada olsun, yeri nasıl olmayaraq heç vaxt utandırmamalıdır. Gözəl bir ailə, gözəl bir iş, gözəl bir mühit və bu belə bir şey. Xeyriyyəsi kimi qalır. Yardım edən, dəstək olan.